Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Azad meydandasınız. Bugün biz iki mövzu ətrafında müzakirə açırıq. Deməli, birinci bizim verilişin birinci hissəsində biz hərb məsələlərini müzakirə edəcək. Bilirsiniz ki, parlamentdə hərbi qulluqçular haqqında qanun müzakirə olundu və bu müzakirə ətrafında kifayət qədər ciddi fikirlər səsləndi. Həmin fikirlər cəmiyyətə də verildi media vasitəsilə. Eyni zamanda biz verilişimizin ikinci hissəsində artıq neçə gündür davam edən Ukrayna-Rusiya, belə demək mümkünsə, savaşının gözləntiləridir. İkinci mövzu ilə əlaqədar bir neçə gündür, yəni belə demək mümkünsə, sırf informasiya savaşı gedir. Bu informasiya savaşı həqiqi, deməli, hərbi eskalasiya çevrilə bilərmi? Bax, bütün bu məsələlərdən əlaqədar biz peşəkar, deməli, hərbi ekspert eyni zamanda Türkiyədə çap olunan M5 Müdafiə və Strateji Jurnalının Qafqaz və Orta Asiya üzrə, deməli, səlahiyyətli nümayəndəsi dostumuz Ruslan İmamquliyev buradadır. Sonra xoş gördük sizi, kifayət qədər sizə bu məsələlərdə ehtimad göstəririk və diqqətinizə çatdırmaq istəyirəm ki, bizim tamaşaçılarımız da zaman-zaman sizin efirlərdən sonra suallar ünvanlayırlar və böyük rəğbət bəsləyirlər. Ona görə də elə ilk əvvəl başlayıq o məsələdən ki, vurguladım. Bir neçə deputat, hörmətli Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, millət vəkili Qudrət Həsənquliyev, o cümlədən Böyük Quruluş Partiyasının başqanı, millət vəkili Fazil Mustafa və bir digər parlament üzvləri bu müzakirələrdə hətta belə silahlı qüvvələr üzərində parlamentin nəzarətinin təmin olunmasını gündəmə gətirdilər və bu fikirləri bir neçə dəfə səsləndiriblər. Siz peşəkar hərbçisi kimi, Türkiyədə təhsil almış bizim mütəxəssisimiz kimi, həm istəyərdim bu məsələnin vacibliyini, vacib deyə deyil, eyni zamanda Türkiyə ilə müqayisə edəsiniz. Bir halda ki, biz artıq bütün hərb məsələlərimizi qardaş Türkiyə ilə inteqrasiya edirik, birlikdə bərabər addımlayırıq. NATO deməli pasportlarına uyğun biz o hərbi təlimləri keçiririk. Belə olan təqdirdə müqayisə yerinə düşəcək. Yəqin ki, siz də bununla razılaşarsınız. Parlamentin digər ictimaiyyət qruplarının silahlı qüvvələr üzərində nəzarətinin təmin olunması vacibdirmi? Və keçəcək bundan doğan suallara. Bu məsələ ilə bağlı bir sıra ölkələrdə müxtəlif yanaşmalar var, amma bu Azərbaycan gerçəklərində necə olmalıdır? O haqda təbii ki, bunu bizim hörmətli siyasətçilərimiz, Ali Başkomandanımız, idarə etmədə nüfuzlu şəxslər, hansı ki, bu sahədə sırf bu hərbi məsələlər üzrə cənab prezidentin köməkçiləri var ki, və onlar məsələləri daha dərindən bilirlər deyə düşünürəm. Amma bu mövzuda bir fikir paylaşımı açısından desək, var dünyada bu müxtəlif yanaşmalar var. Buna belə deyim, ordu idarə etmədə demokratik yanaşma deyirlər. Yəni demokratik üslubda müdafiə məsələlərində idarə etmənin təmin olunması. Burada əsas prinsip və məqsədlərdən biri odur ki, hərbi mülkü əlaqələrin təmin olunması. Çünki bir çox hallarda bu artıq dünyanın bir çox dövlətlərində var ki, əgər hərbi idarə etmə tamamən hərbiçilərin idarə etməsinə buraxılarsa, burada fəsadlar çıxa bilər. Və sanki hər bir şey tam məxviymiş kimi cəmiyyətlə paylaşmama, cəmiyyətə hesabat verməmə, xüsusən də bu hesabatlıq həm orduda mühüm verilə biləcək strateji qərarların alınmasında ki, burada bir parlamentar kontrol nəzərdə tuta bilər və bundan başqa əlavə olaraq ordunun büdcə formalaşması və büdcənin necə sərf edilməsinin məsələləri var. Ki, xüsusən də silah və təchizat sistemlərinin alınması, təlim sistemlərinin qurulması və hətta hərbi belə deyim, əlaqələrdə, hərbi təhsil əlaqələrində hansı dövlətlərdə, hansı mərhələdə, necə və hansı dərəcədə əlaqələrin qurulması, bunda bir növü bir parlamentar demokratik yanaşma ilə ordu məsələlərinin idarə edilməsinin təmin olunması bu nümunələrdə var. Və deyərdim, Türkiyə sürətlə, xüsusən də bu 15 iyul hadisələrindən sonra Türkiyədə buna sürətli bir keçid oldu. Birinci keçidlərdən olduğu üçün, yəni Türkiyənin yəni mülkü, biz bir çox hətta belə deyim, hərbi müəssisələri artıq bir növü mülküləşdirildi.
ve orada daha çok idare etmelere mülkü şəxslərin koyulması meselesi var. O demek değil ki mülkü şəxs koyulan təbii ki o mülkü şəxsində bu məsələlərlə xüsusən də hərbi strateji təhlükəsizliklə bir bağlantısı, bir keçmiş olması təfəkkür olmalıdır, bilgisi olmalıdır, bir təlim keçmişliyi olmalıdır. Yoxsa hər hansı bir şəxsi gətirib də aidiyyəti bir qurumun başına qoymaq o yanlış olardı. Və bugün Türkiyənin özündə bir müdafiə nazirinin mülkü şəxs olması və bu mülkü şəxsin mütəmadi olaraq bir parlamentdə bir hesabatlar verməsi. Bu da bir növ bir parlamentar kontrol, yəni demokratik yanaşma ilə ordu idarə. Deməli millət vəkillərinin bu çağırışını doğru, haqlı sayırsınız. Bəli, bu mövzu tamamilə bugün Azərbaycan gerçəklərində də buna ehtiyac var. Çünki Azərbaycan elə bir belə deyim, elə bir coğrafiyadadır ki, təbii ki müxtəlif dövrlər üzrə haqlı səbəblərdən biz bir sıra böyük dövlətlərin belə deyim birbaşa nəzarətində olan bir dövlət olmuşuq və bugün Azərbaycanın bir müstəqil dövlətin, müstəqil bir ordusu olaraq formalaşa bilməsi üçün və daha çox parlamental yanaşma idarə edilən ordusu ola bilməsi üçün burada bəli mülkü şəxslərin artıq müəyyən rəhbər vəzifələrə gətirilməsi və o cümlədən bir parlamentlə arada o bağın qurulması. Parlamentlə arada bağların qurulması üçün bugün bizdə onun bir institusional yanaşması var. Yəni bizdə bir təhlükəsizlik şurasının olması ki, bundan başqa prezident yanında müəyyən köməkçilərin olması, hərbi məsələlər üzrə köməkçilərin olması, hansı ki çox hörmətli general polkovnik Məhərrəm Əliyevin olduğu bir şöbə Alazda o işlərlə məşğuldur. Bundan başqa cənab prezidentin əvvəl deyəsən o şöbə yox idi. Musan bəy. Yəni orada müəyyən dəyişikliklər, keçidlər oldu. Daha sonra restrukturizasiya. Bəli. Başqa bir cənab prezident köməkçisi Fuad Ələsgərov cənablarının hansı ki o da sırf bu orada da yəni ki onun bir səlahiyyət sahələrindən biri də eyni zamanda hərbi məsələlərdir. Yəni orada sadəcə hüquq müstəvisində deyil, hərbi məsələlərə də bir növ nüfuz edə biləcək bir şəxsdir. Amma bunun bunların bu deyək ki bu yəni prezident administrasiyasında cənab prezidentin yanında olan bu cür səlahiyyətli şəxslərin eyni şəkildə parlamentlə bağının daha da gücləndirilməsi, bununla yanaşı Müdafiə Nazirliyinin yəni ki başına qoyulacaq şəxsin bir mülkü şəxsin olması bu hərbi mülkü əlaqələrin daha da genişləndirilməsinə səbəb olacaq, şəffaflığın təmin olunmasına və bu şəffaflıq da ona görə yox ki bizim bugün belə deyim cəmiyyət hər bir əməliyyatın detallı. Əlbəttə, elə sualım onunla bağlı olacaqdı ki, əsas hesabatlıq məsələsi orduya ayrılan büdcənin düzgün sərf edilməsi və ordu içərisində müəyyən o vəzifəyə, xüsusən də ali hərbi rütbədə olan şəxslərin, yəni ki, cənab prezidentin səlahiyyətinə təyin olunan şəxslərin təyin olunmasında bir növ, bir də parlamental təkliflərin qiymətləndirilməsi və dəyərləndirilməsi bunlar mümkün ola bilər deyə düşünürəm. Siz o mexanizmi necə görürsünüz? Yəni, belə demək mümkünsə, doğrudur, bir qisminə toxundunuz. İkinci qismi, yəni, parlamentin xüsusi qrupmudakı müdafiə nazirliyi ilə və yaxud da ki, müdafiə sənayesi nazirliyi ilə bir məşvələtçi bir struktur mu formalaşdırmalı? Yaxud da ki, zaman-zaman, belə demək mümkünsə, qeyd etdiyimiz strukturlar parlament qarşısında sizin də vurguladığınız kimi hesabatlama çıxış etməlidir. Nəyin, hansı informasiyanın cəmiyyətə verilməsi vacibdir? Bax, o informasiyalardan bağlı parlamentdə hesabatını mı nəzərdə tutursunuz? Bununla əlaqədar xüsusi komissiyalar oluşdurula bilər ki, yəni ki, müxtəlif dövrlərdə zaten belə xüsusi komissiyalar oluşduruldu. Sadəcə o hesabatlığın təmin olunması, bunu deyim, daha mütəmadi, davamlı bunun təmin olunması ki, bunun biraz daha artırılması və bundan başqa, deyək ki, ordu idarə etmədə, ştat strukturda müəyyən dəyişikliklər edilərkən bunu da qapalı, belə deyim, məclis toplantılarında bir şəkildə müzakirələrə çıxarılması halları ola bilər. Çünki struktur dəyişdirmə özü öz içində eyni şəkildə o sərf edilən büdcənin, büdcə israflarına yol verilə bilər. Hansı ki, vaxtaşırı olaraq mən ad çəkməyəcəm, daha əvvəlki, deyək ki, idarə etmə, müdafiə nazir içindəki idarə etmələrdə ştat strukturun durub dururkən birdən-birə genişləndirilməsi bu nəyə yol verir? Təbii ki, orduya ayrılan büdcənin yüklənməsinə, daha fərqli istiqamətlərdə yüklənməsinə səbəbiyyət yaradır. Və bu cür ştat strukturun belə genişləndirilməsinin sadəcə müdafiə nazirliyi ilə
deyək ki, prezident administrasiyasının müəyyən qurumlar arasında qarşılıqlı yazışmadan başqa, bir də onun parlamentar yanaşma, yəni ki, orada 125 millət vəkilinin də bir rəyinə çıxarılması, bu çox da önəmlidir. Doğru sayılır. Çünki nəticədə bu cür büdcə vəsaitləri bu, yəni ki, dövlətin və millətin vergiləri hesabına formalaşır. Bu, bu vergilərin tək vergi məsələsi deyil. Tək vergi məsələsi deyil. Ruslan bəy, çox önəmlidir. Bilirsiniz ki, millət vəkillərinin əsas narahat olduğu məqamlardan biri də ki, buradan çəkinmək lazım deyil. Tərtər hadisələridir. Yəni millət vəkilləri də vurğuluyur ki, hərb qanunlarında hərbçilərin sosial digər ehtiyacları çox dəqiqliklə göstərilsə də onların hüquqlarında boşluqlar var. Yəni o hüquqlar orada təmin olunmalıdır ki, deyək ki, zərərli tapşırıqlar, yuxarıdan gələn tapşırıqlar hərbçilərin onu icra etməsi və yaxud da ki, icra etməsi məsələlərində bir aydınlıq formalaşsın. Tərtər hadisələrinə diqqət yetirsək, fikir verərik ki, yuxarıdan verilən o əmrlər doğrulu, yanlışlı alt o eşalonda bir mənalı icra olunub ki, bu prosesdə də bilirsiniz ki, həm zərər çəkənlər var, hətta dünyasını dəyişənlər var. İndi təbii ki, baş prokurorluq tərəfindən geniş bir araşdırma aparılır, həbs olunanlar var. Yəni bu cür neqativ halların aradan qaldırılması üçün hərbçilərin hüquqlarının dəqiq göstərilməsi məqamını millət vəkilləri qabardırlar ki, bax, bu əlavələr edilməlidir. Əslində hərbçilərin hüquqları çox daha dəqiqliklə göstərilib. Amma bu hüquqların icra edilmə mexanizmi düzgün idarə edilir. Aydındır. Məsələn, sosial təminat hüquqları da göstərilir. Bəli, mexanizm nəzərdə tutulur. Yəni deyək ki, bu günləri sırf deyək ki, cinayət prosedural hər hansı bir hadisə olubsa, baş veribsə və bunun vəzifə və səlahiyyətlərini aşaraq kimlərinsə yanlış qərarlar verməsi mexanizmi və bunun niyə bu belə oldu, olduqdan sonra baxılmaqdansa, bu olmadan əvvəl bunun qarşısının alınması məsələsi bu bir növ tənzimlənə bilər. Yəni nəinki hər hansı bir hadisə olub, tərtər hadisələrdir, orada haqlı məqamlar da ola bilər, haqsız məqamlar da bunu hüquq müstəvəsində incələyəcəklər yəni ki. Amma bunu qalxıb da deyək ki, 6 il sonra buna baxmaq və 5 il, 6 il sonra baxmaq təbii ki, bu biraz xətadır, yanlışdır. Nəinki deyir, o olmadan əvvəl o riskin qiymətləndirilməsi. Söhbət elə ondan gedir ki, dəyərli Ruslan müəllim, söhbət elə oradan gedir ki, o hətta bəzi o boşluqların hesabatlı olmamağın nəticəsidir ki, bir növ özünü daha sərbəst tamamilə görməsi bu hadisələrə deməli gətirib çıxarıb, amma o indikatorlar, hüquqi indikatorlar vaxtında, zamanında olsaydı, onu o meyildə olan şəxslər, deyək yüksək çinli hərbçilər o addım atmazdı. Tamamilə haqlısınız ki, indi müəyyən dairələrdən sonra, mətbuatın buna diqqətindən sonra və dövlət başçısına məruzədən sonra bu iş yenidən qaldırıldı. Ola bilərdi ki, heç qaldırılmasın da. Yəni, o olmasaydı, yəni başqa bir rəng alına bilərdi. Məsələn, maraqlı bir şey deyəcəm. Mən özüm ordudan, yəni ki, öz arzumdan təxris olunmuş bir zabitəm. Ordudan təxris olunana qədər o bir ekosistem var. Yəni, məsəl üçün, bir hərbiçinin ekosistemi, onun hərbi xidmət etdiyi bir, deyək ki, hərbi hissənin olduğu ərazi daxilindədir. Onun bir ekosistemi müdafiə nazirliyi içərisindədir, yaxud daxili qoşunlar, sərhəd qoşunlar içərisindədir. Və o ekosistem içərisində bir general özündən yüksəyini görə bilməz. O oranın, yəni ki, ən yüksək məqamda olanıdır. Və bir general mülküdəki insanla onun arasında hər bir zaman qopuqluq olur. Mən bu qopuqluğu necə hiss edirəm ki, öz adımdan? Məsələn, hərbi xidmətdə olduğum bir dövrdə o ekosistem içində, təbii ki, bizim üçün nə var idi? Müdafiə naziri, başqa yer rəisi, korpus komandirləri, general, mülkədar komandirləri və s. kimi belə bir ekosistem vardı və biz bilirdik kimə itaət edirik, kiminlə xidmət edirik, hansı tapşırığı icra edirik, hansı səlahiyyətlər çərçivəsində nələr edirik. Və o dövrlərdə mənə gəlib mülkü, məsəl üçün, otururdum vaxtdaşı da olur ki, mülküdə bir dost çevirək, onlarla bir oturub bərabər bir çay içdik. Bir növü maraqlı gəlmirdi. Yəni ki, A şəxsi falanca şirkətin rəhbəridir. Falanca böyük şirkətin rəhbəridir. O bizim üçün boş və mənasız görükürdü. Çünki o şirkət rəhbəridir. Onunla mənim aramda bir bağlantıdır. Eyni şəkildə bir falanca şirkətin rəhbəri üçün hansısa bir general mı
veyahut da ali rütbədə olan bir şəxs mi? Onun üçün bir önəmi yoxdur. Yani. Çünki onun ekosistemi fərqlidir, bunun ekosistemi. Və bunlar bir-birini anlaya bilmirlər. Doğru. Bir qopukluq var. Və bu eyni şey bizim siyasi ekosistemdə də keçərlidir. Yani bir siyasətçi bugün bir növü dövlət və millət adına seçilmiş bir şəxsdir, amma hərbini bilmir. Hərbidən anlayışı yoxdur. Niyə? Çünki o bir sual verdikdə ona bir cavab gəlir. Bu məxvidir, bu haqda danışa bilmərəm. En sayılı hərbi isə. Tam məxvi məlumatdır. Mücərrət. Ya, çünki adamın məlumat alma imkanı yoxdur. Və bu təbii ki, bütün ordu struktur hamısı hərbiçilər olarsa və bu məxviçilik prinsiplərindən olarsa, ordu nə olur? Artıq sivil dünya ilə hərbi dünya arasında bir qopukluq olur və hətta bir sıra ölkələrdə zamanla bu çevrilişlərlə, yəni ki, dövlət çevrilişlərlə nəticələnə bilib, yəni ki. Çox şükür ki, bizdə yəni ki, elə bariz nümunələr yoxdur, amma əslində elə nümunələr də olur. Türkiyədə 2-3 o cür çevriliş olur. Yəni ki, bizdə yəni ki, 90-lı illərdə elə bir nümunə elə bizdə belə oldu hətta. Yəni doğru. Hansı ki, bu Gəncə hadisələr. Böyük siyasi böhran yaşandı. Siyasi böhran, yəni ordunun qalxıb da dövlət çevriliş etməyinə bir cəhd idi o da əslində. İndi belə bir olan məqamda, yəni bu qopukluğun olmaması üçün, arada sual verib sual ala bilmək üçün, əgər tam məxvidirsə, tamam, sən ordunun tam məxvi məlumat ala bilən, müəyyən kripto məlumatları qəbul edə bilən şəxs ola bilərsən, amma mən də millət vəkiliyəm. Mən də dövlət adına səlahiyyəti şəxsəm və diğeri gələrsə daha strateji qərarların qəbul edildiyi bir məkanda oturan şəxsəm. Bu mənim üçün də məxvi deyil yəni. Və əgər məxvidirsə, təbii ki, çəkiliş olmayacaq, televiziyası olmayacaq, olmayacaq, media çıxmayacaq, amma qapalı məkanda bu məsələlər müzakirə olmalıdır. Xüsusən də belə deyim, büdcə hesabatlılıq məsələləri. Bu büdcə hesabatlılıq məsələləri müzakirə olunmaması nəyə gətirir? Müəyyən bir dövr sonra gəlir, yenə tam məxfi səlahiyyətli, deyək ki, dövlət təhlükəsizlik xidməti gəlir, girir, görür ki, orada çox özbaşınalıqlar edilir. Bariz nümunə, iki gün öncə, bir gün öncə, bəli, o həbslər Müdafiə Nazirliyinin ən ali üst, elə aidiyyəti söhbələrində, təcizatlar söhbələrində. Bunun olmaması üçün bir hesabatlılıq olur. Qalx, gəl, görürüm, sən o bizim, yəni ki, belə deyim, bizim qərarlarımız hesabına, yəni bizə etimad edə bilər. Mən burada üzr istəyirəm. Baxın, mən dediyiniz şəxslər də indi burada millət vəkillərini biz daha çox önə çəkirik. İndi digər ictimaiyyət nümayəndələri də ola bilər, də ki, başqa bir qurumlar da ola bilər. Bax, həmin şəxslərlə ordu arasında də ki, ekspertlər, sizin kimi ekspertlər, məşvərətçi bir ekspert qrupu, hansı ki, də ki, siz deyirsiniz, millət vəkili hərbçinin dediyini anlamaz. Amma elə bir qrup ola bilərmi ki, də ki, hərbçilərdən o məxfi sistemlə, millət vəkili, ictimai sistem arasında o anlaşıqlı dildə belə demək mümkünsə, dırnaqarası tərcümə etsin. Bunu belə deyim, bir incə nüansdır. Sizin dediyiniz o mediasiyadır. Mediasiya, bəli. Yəni, ötürücülük. Və burada buna Türkiyədə deyirlər danışmanlar qrubu. Yəni, var orada. Təbii ki, danışmanlar qrubu var. Və bu danışmanlar qrubu, tutaq ki, Azərbaycan kimi bir ölkə üçün silahlı qüvvələr deyilir, nə boşa düşür, sadəcə ordu deyil yəni. Burada dövlət sərhəd xidməti var, burada yəni ki, silahlı qüvvələrin içinə daxili qoşunlar var, yəni burada Fövqəladə Hallar Naziri var, yəni rütbəli hərbiləşdirilmiş bütün qurumlar var. Və bu danışmanlar qrubunun içindən hər qurumun spesifik dilindən anlayan, o kripto məlumatları ötürə bilən, onun nə dediyindən, hansı mənada nə dediyini anlayan və anlada bilən insanlar lazımdır. Bu Milli Məclisdə də mütləq olmalıdır. Yəni bir millət vəkili və yaxud da millət vəkilləri bütün spesifik sahələr üzrə məlumatlı və bilgili olmaya bilər. Çünki dediyim kimi, müəyyən məlumatlar var ki, sən onu kitabxanada, internetdə və s. da oxuya bilirsən. Amma sən hərbiləşdirilmiş məxvi təhlükəsizlik məsələlərini heç bir resurslardan qəbul edə bilməsin. Yəni qismən qəbul edərsən. Qismən və bu qismən olduğuna görə təbii ki, bir danışmanlar qrupu olmalıdır. O danışmanlar qrupu o qurumlar arasındakı o mediasiyanı təmin etməlidir. Şəffaflığı və o anlaşılıb bir-birini anlamayı. Anlama, yəni burada hərbi mülki əlaqələrin təmin olunması. Bu yöndə bir dənə də sual verim, keçərik Ukrayna məsələsinə. Siz Türkiyədə hərb təhsil almışsınız, səhv etmirəmsə bu belədir. Türkiyədə, Amerikada, bəl. Pakistanda, Avstriyada bir çox ölkələrdə. Bəli, dəyərli Ruslan müəllim, biz iki sistemi müqayisə etməyinizi istəyərdim. Bax, bu acıdan, bu prizmadan NATO ölkələrində bu necədir? Yəni, hesabatlılıq varmı? Parlamenta mı, başqa qurumlara mı, başqa ictimai qurumlara mı? Rusiyada necədir? Yəni, bizim hazırki sistemimiz daha çox hansı sistemə uyğundur?
Ve hansını doğru sayırsınız? Valla o bizim sistemimiz hansına uygundur bugün seslendirmek. Hesabatlılık bakımından deyirəm. Seslendirmek yanlışdır. Sadece olarak ben diyebilirdim ki, diyebilirim ki NATO'da, Rusya'da o da qismən bildiğim məlumatlar çerçevesindeyim. Ama bugünləri bir belə deyim NATO ölkələrində hesabatlılık bakımından istənilən şəkildə, xüsusən də büdcənin sərf edilməsi. Həm də nəzərə alsaq, böyük qurumdur və böyük ölkələr, böyük parlamentar olaraq bunlar məruzə edilir. Məlumat verilir, hesabatlar verilir, vaxtaşırı. Bu var. Gerçək rəqəmlərlə var. Hətta bu hesabatlığa görə vaxtaşırı istifa edən ali hərbi rütbəli şəxslər də olub. Yəni sadəcə maliyyə məsələləri deyil, digər məsələlərə görə belə bu məsələlər olub. Bunlar önəmlidir. Amma bu təbii ki bu məlumatlar dediyim ki bugün mediaya bəzi şeylər, məqamlar yansıda bilindiyi qədər yansıda bilir. Burada da yəni bir mediasiya və danışmanlıq məsələsi olmadığına görə hətta mediamızın özündə belə qopuqluq və problemlər var. Nümunə verim sizə. Bir gedirsən məsəl üçün bir reportaj götürürlər səndən və yaxud da hər hansı bir yerdə müsahibə verirsən. Qarşıdakı insan sənə nə suallar verə biləcəyini əslində bilir, amma hansı terminologiya ilə verəcək, bunu bilmir. Bir deyək ki, bir jurnalistin bugün proksi müharibə nədir, asimetrik müharibə nədir, nə bilim, digər hərb nəzəriyyəsində istifadə olunacaq hərəkətlər, qriflər, kodlar, hərbi pasportlar nədir? Taktiki terminlər nədir? Geçməlidir. Bunları bilməsi lazımdır. Hibrid müharibə nədir? Yəni bu hibrid müharibə hələ indi Azərbaycan cəmiyyətində müzakirələrə çıxarılır. Hansı ki, belə deyim, gəlişmiş ölkələr uzun illər əvvəl bu hibrid müharibələrlə bizim torpaqlarımızı işğal altında tutublar. Yəni ki, bugünləri bizim qərbi Azərbaycanımızın, yəni ki, İrəvan xanlığının işğalına da baxsaq, orada süni Ermənistan dövlətinin yaranmasına da baxsaq, Zəngəzur, bunun hamısı hibrid müharibə əsasında olub. Yəni, o adamlar o işğalı ediblər və buna baxmayaraq Azərbaycanda müxtəlif dönəmlərdə səlahiyyətli vəzifələrdə olublar. Yəni, məsələlər var. Yəni, bunlar hibrid müharibə tərkibləridir. Yəni, burada, və bu, təbii ki, bu terminləri bilinməsi, edilməsi bu sadəcə Milli Məclis açısından deyil, bu bütün yəni ki, istiqamətlərdə olmalıdır. Və xüsusən də Azərbaycan o coğrafiyadadır ki, biz daima risk və təhdid altındayıq. Həmişə hazırlıqlı vəziyyətdə olmalıdır. Yəni bizim torpaqlar işğal altında olub daima yəni. Sərbəstliyə yol vermək olmaz bütün konturları ilə. Hüsam bəy, keçək Ukrayna, Rusiya və Qərb üçbucağı. İllər əvvəl biz mətbuat olaraq, siz də hərbçilər olaraq prosesləri yaxından izlədik. Məsələn, Rusiya ordusunu Kırımı ilhaq edəndə bu həmin postsovet məkanında, eləcə də dünyada bir şok effekti yaratdı ki, soyuq müharibədən sonra bu cür böyük eskalasiyalar yox idi. Deyək ki, Yugoslaviya hadisələri var idi, burada konkret olaraq müəyyən, yadınızdadırsa, o fikir aylıqlarının, diskusiyaların, o Primakovun məlumu havadakı təyyarə geri qayıdımından sonra. Yəni, bəlli idi. Yəni, müzakirələr gedirdi, orada bir gözlənilirdi o müharibə ki, olacaq bu Yugoslaviyada. Amma Kırımla bağlı qısa bir müddətdə fikir aylığı oldu və çox qısa müddətdə də Kırım ilhaq olundu və hamımızda bir şok effekti yaratdı. Amma qəribədir ki, indi cəmiyyət həmən o Yugoslaviya prosesinə alışıb. Dediyim odur ki, artıq bir neçə aydır ki, Qərbdə, Rusiyada, Ukraynada, hətta biz, Azərbaycan jurnalistləri, hərbçiləri bu müharibəyə dırnaqarası hazırlaşırıq. Dünən üçün tarix verilmişdi. Biden tarix vermişdi. Baş vermədi. Rusiya bu qədər mi avantüriyə getməyə hazırdır ki, böyük bir, nəhəng bir Avropa da götürsə, böyük bir ölkəni zəbt eləmək istəyir. Bu Rusiya hansı faciələrə gətirə bilər? Biz daha sonra Qərbin də ola bilsin bizim qənaətimizə görə nöqsanlarına mı, problemlərinə mi, NATO-nun genişlənməsi, bilirsiniz ki, Rusiya dövlət başçısının ən böyük tələbi NATO-nun genişlənməsini dayandırın. Dayandırmasanız biz özümüz öz müdafiəmizi təmin edəcək kimi çıxışı var. Böyük müharibə olacaq mı? Belə deyim, bu cür məsələlər ümumiyyətlə, xəritələrin hər 100 ildən bir dəyişdirilməsi, yəni ki, 1923-cü ildə Osmanlının parçalanmış olması və Osmanlının parçalanması ilə, yəni o Birinci Dünya Müharibəsinin davamındakı müəyyən bu period keçir ki, 21-ci ildən 23-cü ildə bir period var,
xəritələrin bölüşdürülməsi, bu üzü Afrika dövlətlərindən bu tərəfə, yəni Ərəb dövlətlərinə qədər xəritələrin bölüşdürülməsi, sanki xətkeşlə çəkilməsi deyək. Və bu dəyişikliklər, müəyyən orada qərarlar, onların qəbul edilməsi və nəzərə alaq ki, artıq 2023-cü ilə gedirik. Və hər kəs fərqindədir ki, xəritələrdə dünyada yeni bir gedişat, yeni bir düzən ola bilər, bir hazırlıq ola bilər. Buna da həm Qərb uzun illərdir hazırlaşır, həm Rusiya fərqindədir, hazırlaşır demirəm, amma fərqindədir. Osman, bir cənə vergil qoyaq, yəni bir kiçik əlavə edim. Sizin də vurguladığınız kimi, ötən əsrin əvvəlindəki silahlarla indiki silahlar eyni deyil. Kifayət qədər fərqlidir. Yəni, mən həm də böyük faciələrə yol aça biləcək problemlərini istəyərdim burada göz önünə gətirilməsini. Müharibələrdəki dəyişikliklər var amma. Məsəl üçün, mən belə deyim sizə, birinci burada Ukraynanın durumu, onu açıqlamaya bilmək üçün. Ukrayna 1994-cü ildə İngiltərə, Amerika Birləşmiş Ştatları və Rusiya üçü bir arada qərar verdilər. Ukrayna ilə sadəcə imzalarlar ki, siz nüvə başlıqlarına ləğv edəcəksiniz və bu olan halda biz nə edəcəksə təminat verəcəyik. İndi burada bu üç dövlətdən Rusiyanın tutumuna baxırıq. Rusiyanın Kırımı işğal etməsi. Rusiyanın Kırımı işğal etməsi qarşısında İngiltərə və Amerikanın tutumu. Bu birinci məsələdir yəni. Və bunun devamında yenidən növbəti bir təhdid gəlir ortaya. Rusiya artıq yenə öz qoşunlarını, Ukrayna, sadəcə Ukrayna deyil, hətta deyərdim ki, bugün bütün dənizlərdə Rusiyanın hərbiləşdirilmiş donanmaları var artıq. Bu demək ki, Rusiyanın bütün istiqamətlərdə bir hazırlığı var. Və belə olan ərəfədə Ukraynanın qərbə nə dərəcə güvənməsi məsələsi var. Və bugün qərb dediyimizin kim olmasından? Cavablandırın. Poroshenko dövründən, Zelenski dövründə qərbin yanaşmasında fərq var mı? Hərbi təhcizat baxımından. Qərbin yanaşmasında bugün qərb hərbi təhcizat baxımından mövcud vəziyyətdə daha çox dəstək verir. Verir. Daha çox dəstək verir. Amma bu hərbi təhcizat hər bir şeydirmi? Xeyr. Bugün qərbin bir sorunu var. Qərb artıq qocalmış bir Avropadır. Bu qocalmış Avropanın nə savaşma əzmi var, nə də savaşma istəyi və arzusu var. Bugün sanki Ukrayna haqqı üçün, haqları üçün Amerika Birləşmiş Ştatları ilə Rusiyanın qarşı-qarşıya durduğunu görürük. Amerika Birləşmiş Ştatlarının qalxıb da başqa bir qitədən, digər bir qitədən maraqları nə dərəcə qoruyacağı və yaxud da nə qədər maraqlı olduğu, hansısa maraqlı olduğu, bu da başqa bir dövrdür. Burada başqa bir məqam müasir müharibələrin şəkli. İnsanlar müharibə dedikdə top, tank, tüfəng, atdı, bunu düşünürlər. Müharibələr uzun illərdir başlayıb. Müharibələr qida təhlükəsizliyi məsələlərində başlayıb. Müharibələr, belə deyim, mənəvi irsin dağıdılması, darmadan edilməsi sahəsində başlayıb. Elektron hesablayıcı maşınlarından müharibələrin belə informasiya müharibəsi sahəsində başlayıb. Bu uzun illərdir bu müharibələr gedir və sən orada tankı topu gözlərkən o adam artıq girir sənin ölkənin içərisindəki sistemi dəyişir. Orada istədiyi adamı vəzifələrə təyin etdirir və sənin özəlliyindən etdirir. Yəni bu açıdan bugün o müharibə başlayıb mı? Başlayacaq mı? Hal-hazırda Ukraynanın içində hansı dəyişikliklər gedirmi? Və Ukraynanın içindəki dəyişiklik bəli bugün var. Ukraynanın siyasiləri artıq ölkəni tərk ediblər. Və ölkənin rəhbəri o dərəcəyə gəlib ki, bütün dünyaya səslənir ki, sizə vaxt verirəm, ölkəyə gəlin. Yəni, vətən xaini ola biləcək adamları ölkəyə çağırır. Yəni, sən niyə ölkəyə çağırırsan ki, sən onu yerinə adam təyin edə bilərsən. Demək ki, bu bir böhrandır. Artıq, yəni ki, belə deyim, ayın 15-də bu bəyanatı və açıqlamanı vermək o deməkdir ki, bu müharibə heç də 16-sında deyil, 15-dən etibarən. Onda belə bir qənaətə gələ bilərik, müharibə başlamamış, artıq Ukrayna məğlub olub. Müharibə başlamamış, artıq qapılar açılıb, artıq postlar tərk edilib, buyur gəl deyilib. Hərbi sistemdə də mi? İndi biz bilirik ki, oliqarxlar, siyasi fiqurlar gedib, hərbi establishmentlərdə, yerlərdə də vəziyyət o cürdür mü? Ukrayna çox daha qarışıq ölkədir. Hətta deyərdim ki, o qarışıqlığı bugünkü Ermənistanda da bənzətmək olar. Çünki Ukraynanın ordusunda belə hərbidən ziyadə siyasi qanatlar var. Və bu siyasi qanatların olduğu bir ordu, yekdil olmayan bir ordu, nə dərəcə güclü ola bilər? Təbii ki, ola bilər, onun nə bilim, ehtiyat gücü ilə bir yerdə 300 minə qədər qüvvəsi ola bilər, müəyyən silah və dəstəkləri ola bilər. Amma deyir,
belə deyim, müəyyən məsələlər var ki, onu sən öz gücünlə həll etməlisən. Yəni bu 44 günlük müharibədə Azərbaycanın öz gücü və qüvvəti olmasaydı, nə qədər sənin müttəfiqin olursa ol, sən hansı dərəcədə qalibiyyət əldə edə bilərdin? Ustam, sonuncu sualımı vermək istəyirəm. Əlbəttə ki, Ukrayna məsələsində çox suallar vermək olar. Hətta saatlar da müzakirə apara bilərik. Biz yuxarı aşağı həm yaşadıq. Biz 80-ci illəri indi uşaqkəndə xatırlayırıq və sonrakı dövrlərdə də biz onu həm müəyyən mənbələrdən əldə etdik ki, belə bir deyim var idi ki, Sovetlər Birliyinin birinci katibi Leonid Brejnev axşam yatıb, səhər durdu ki, bəs Əfqanistana girmək lazımdır. O Əfqanistan ki, aydındır da, bir çox imperiyaların, deməli, qəbrinə çevrilib, dağılmasına səbəb olub və SSR-nin də ən çox təməli həm soyuq müharibə ilə bərabər Əfqanistan bataqlığı oldu. Putin deməli, SSR-i rəhbərliyindən fərqli olaraq daha mı pragmatikdir, daha mı ehtiyatlıdır? Yəni, avanturiya gedəcəkmi? Rusiyanın iqtisadi çətinlik dövründə kənar addımlar atacaqmı? Yəni, siz bunu görürsünüz. Çünki doğrudur, sizdə Qafqaz və Orta Asiya olsa da əminəm ki, siz bu prosesləri də izləyirsiniz. Burada belə deyim, ölkələrin idarə edilməsində əsas problemlərdən biri demokratik idarə etmədən məhrum olmaq. Rusiyada bu cür problemi olan ölkələrdən biridir. Əsrlərdir də bunlar deyirlər ki, biz bu cür idarə oluna bilərik. İtiraf edirlər. Düşünün ki, yəni sanki Putin olmazsa hər şey alt üst olar anlayışı var. Bunun yanında Putinin hakimiyyətdən getməsini istəyənlər var. Rusiya içərisində deyirəm. Və belə bir demokratik yanaşmanın olmadığı bir ölkədə mövcud vəziyyətdə hər şey yolundaymış kimi, sanki hesablanmış kimi görüksə də, əslində heç bir şeyin hesablanmadığı, hər kəs hər bir şey addımın rastgele atıldığı məqamlar da ola bilər. Və burada risk məsələsi var. Rusiyanın necə davranıb-davranmaması, o az əvvəl terminlər işlədmiş, yəni hibrid müharibə, proksi müharibə anlayışı nə dərəcə, necə anlaşılır şəkildə istifadə edilir, yanaşılır, bunlara baxmaq lazımdır. Təşəkkür edirəm. Dəyərli Ruslan bəy, tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, bugünkü verilişimizdə biz Azad meydanda Milli Məclisdə səslənmiş, yəni silahlı qüvvələr üzərində parlamentin nəzarətinin təmin olunması, hərbçilərin o hüquqlarla bağlı bəzi boşluqların doldurulması məsələsinə hörmətli Ruslan müəllimin fikrini aldıq. Eyni zamanda onun sahəsi olduğuna görə və Azərbaycan media gündəmini, ictimai gündəmini zəbt eləmiş Ukrayna, Rusiya və Qərb qarşı durmasında müzakirə etdik. Böyük müharibənin başlanıb-başlanılmaması məsələsi, yəni ona bir toxunduq, çünki ərazi, bölgə bizdən elə də uzaq deyil. Müharibə başlanarsa təbii ki, onun bir tərəfi də bumerang kimi qayıda bilər. Bizim orada yaşayan azərbaycanlılara istər Rusiyada, istər Ukraynada. Eyni zamanda düşünmək olar ki, Azərbaycanda, çünki iqtisadi əlaqələr var həm Ukrayna ilə, həm Rusiya ilə. Ona görə bu məsələnin müzakirəsini biz labud saydıq. Qərar vermək sizin ixtiyarınıza buraxıram. Bir daha diqqətinizə çatdırmaq istəyirəm ki, bugünkü verilişimizin qonağı hörmətli Ruslan İmanquliyev idi. Ruslan mənim həm hərbi ekspertdir, eyni zamanda Türkiyədə çap olunan M5 Müdafiə və Strategiya jurnalının Qafqaz və Orta Asiya üzrə səlahiyyətli nümayəndəsidir. Sağ olun, salamat qalın.